Her cuma günü akşam saat 6'da Muğam Saati her bir Azerbaycanlı için Azad Azerbaycan Radyosu'nda Baksella. Akşamınız xeyir olsun, əziz muğam sevərlər. Azad Azərbaycan Radiosunda muğam saadı yenidən efirdədir. Həm söhbətiniz mən Tofiq Həsənsoy, bizi dinləyən hər bir kəsi ürəkdən salamlayıram və bu dəfə də muğamlarımız barədə, böyük muğamımız barədə söhbətləri davam etdiririk. Ötən dəfə biz verilişimizdə studiyamızın qonağı musiqişünas Rami Zöhrəbovla birgə Mirzə Hüseyin Seygahı və Azərbaycanda mövcud olan seygahların digər variantlarından söhbət açdıq. Və bu dəfə də bu mövzunu davam etdirmək fikrindəyik. Studiyamızın qonağı da var. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Musiqi Sənəti Fakültəsinin dekanı, dosent və eləcə də gözəl tarzənimiz Vamiq Məmmədəliyevdir studiyamızın qonağı. Salamlayıram sizi, xoş gəlmişsiniz Vamiq müəllim. Çox sağ olun, təşəkkür edirəm, beləcə dəvət edəmişsiniz. Buyurun. Vamiq müəllim, bax, bugünkü mövzumuz qeyd etdiyim kimi Mirzə Hüseyin Seygahıdır və ümumiyyətlə Seygah Azərbaycan xalqına daha doğma olan muğamlardan biridir. Bunu nəinki Azərbaycanda elə yaxın orta və şərq ölkələrində də İranda da sübut edirlər, onların musiqişünasları da təsdiqləyirlər. Seygah, gəlin başlayaq elə Seygahdan. Seygah muğamı nədir, onun əsas xüsusiyyətləri nədir? Və hansı variantlar mövcuddur? Eləcə də Mirzə Hüseyin Seygahı onlar arasında hansı xüsusiyyətlərinə görə fərqlənir? Bizim əsas muğamımız əvvəl doğrudan Seygah 7 əsas muğamdan biridir. Bəli. Sonra bu Seygah muğamı Seygahdan qabaq Zabul olub. Zabul. Zabulla bunların kökləri düz gəldiyi üçün deməli bunlar birləşib Zabul Seygah dəstgahı əmələ gəlib. Çox bir böyük dəstgahdır. Bu deməli əsas seyyahımız birini orta seyyah deyirlər. Mi pərdəsində səslənir. Hı. Orta seyyah. Sonraki seyyahlar törəmə seyyahlardır. Məsələn, sonra gəlir Mirzə Hüseyin seyyahı, Xaric seyyah, sonra gəlir Yalxın seyyah, R kökündə. Sonra gəlir Soy seyyahı. Soy seyyahı. Buna deyirlər Haşim seyyahı. Və yaxud Hüseyinqulu seyyahı. Hüseyinqulu seyyahı. Məsəl üçün Habil Əliyev, ona da Habil Seyyah deyirlər. O düz oxumur, amma sol eyif alınır. Yəni bu növləri var. Mən Seyyah birdir. Amma ayrı-ayrı registrlərdə oxunub çalındığı üçün ayrı cür onlarda nəfəslər, çalıqlar əmələ gəlir. Çünki axı tarın və yaxud da ki, xanəndənin səsi bəmdə görürsün, bir cür səslənir, zildə bir cür səslənir, ortada bir cür səslənir. Ona görə Seyyahlar nə qədər çox olsa bizdə, məsəl üçün, o Seyyah bizi yormur. Hər pərdənin özünü deyil, açma hər pərdəni, hər pərdədə var 100 əsrar. Ona görə hər pərdənin sirri, məsələn, mi pərdəsinin sirri böyükdür, sol pərdəsinin, la pərdəsinin, si, xaric seyyah. Xaric seyyah həmçində ona yetim seyyah. Yetim seyyah deyil, bəli, eyni pərdə deyil falan. Maşallah, sən bunları bilirsən, qəşən yaxdı. Vamiq müəllim, gəlin qayıdaq Mirzə Hüseyin Seygahına. Mirzə Hüseyin Seygahı da, ümumiyyətlə, bu Seygah bildiyimizə görə 18-ci əsrdə yaradılıb. Mirzə Hüseyin adlı bizim böyük xanəndəmiz tərəfindən. Və istərdim ki, o bu Seygahdakı əsas xüsusiyyətlər, yəni digər Seygahlarla müqayisə etdikdə hansı cəhətlərinə görə bu muğam fərqlənir? Deməli ki, qabaq ancaq bu Seygah formasında oxunub. Deməli, bu dəstgah şəkildə olmayıb. Ancaq Mirzə Hüseyin Seygahı, mən çox qulaq asmışam. Rəhmətli Seyid Şunuskinin ekstrafon. Kiyevdə buraxılan valda qulaq asmışam. Ələskər Abdullayevin Seyyahına qulaq asmış. Şəklər Əskərin. Sonra Seyyah İslamın keçər qürbətdə ömrüm bəli qəzəli ilə başlayıb. Bəli. Çox. Onlarda deməli ki, o ancaq la pərdəsində də müxalifsiz Seyyah oxuyublar. Sonra Seyyahın üstü müvərrirə. Belə deyirlər də. Amma sonradan ki, bu Mirzə Hüseyin Seyyahı ki, bu 20-ci əsrdə bizim böyük xanəndəmiz xan tərəfindən, xan Şuns tərəfindən bu dəstgah formasında olub. Xan ondan müxalif şöbəsini artırıb. Manəni müxalif artırıb. Olub, deməli, Mirzə Hüseyin Seyyah dəstgah formasında. Məsələn, manəni müxaliflə gəlir, sonra gəlir Seyyah, sonra gəlir Kesteyi Fars, sonra gəlir Mübərriğə və Seyyah Ayaq.
Ama bildiğimə görə ilk dəfə Mirzə Hüseyin özü bu seyqahı yaradarkən ona manəndi müxalifi aid edib. Yəni bu Mirzə Hüseyin seyqahını yaradarkən manəndi müxalif şöbəsi o vaxt buna daxil idi. Amma sonradan nəsə ifaçılar, xanəndələr bunu ifa etməyiblər. Sonradan və daha sonra Xan Şunuski ona əlavə edib yenidən bu seyqahı. Yox, bu təəccüblü deyil. Nəyə təəccüblü? Çünki bizim ana muğamımız, məsəl üçün, Zabul Seyyada. Zabul Seyyada manəndi müxalif var. Manan müxalif var. Bizim məsələn bəzi xanəndələrimiz görsən Zabul Seyyah ya Bərdaş Ziz Zabulla başlayırlar və yaxud da ki məsələn manan müxaliflə başlayırlar. Sonra keçirlər Seyyaha. Bu adi bir formadır. Bunu götürüb salıblar Mirzə Hüseyn pərdəsinə. Deməli o pərdədə bir növ həm muğamı doğğunlaşdırılıb. Həm də ki axı muğamı zildən başlamaq o qədər hər muğamın öz bərdaşlı olmalıdır. Yani ona görə buna bərdaş veriblər. O da ki biz onu necə deyirlər? Bir növ bərdaş. Qəbul olunub. Elə də müqəddimə kimi. Hə, bəli, bəli müqəddimə kimi. Seyyah muğamı bizim məsəl üçün çox zonalarda, məsəl Qarabağ zonasında çox gözəl seyyah səsləri var. Bakının özündə də seyyah səsləri. Yəni ki bunlar Seyyahın səsi ayrı səsdir. İstər istəməz Qarabağda həmişə seyqaha daha böyük maraq olub. Hətta orada muğam əvəzinə seyqah gəlməsi işlədiblər ki, seyqah oxu. Yəni, bəli, Şirvanda gözəl seyqah boğazları olub. Yəni, hər kəsən özünə məxsus. Yəni, məsələn, Qarabağda səs olub, onlar səslə oxuyublar. Daha çox səsi üstünlük veriblər. Səs üstünlük veriblər. Ona görə o səs oxunan yerdir ki, bu, məsələn, Mirzə Hüseyn seyqahı səs tələb edir. Hətta onun mübarizəsini oxumaq üçün gerek o qədər nəfəs olsun ki, o qədər gerək şağıraq zəngidən olsun ki, onun ötəsindən gələrsən. Yoxsa ki, elə seyyaham oxuyur da. Bir var zümzümə, bir də oxumaq. Əziz muğam sevərlər, studiyamızın qonağı Vamik Məmmədəliyevə əgər suallarınız varsa, 497-46-22 sayılı telefon nömrəsinə zəng vurub, canlı firdə öz sualınızı həm söhbətimizə verə bilərsiniz. Vamik mənim daha bir sualım var. Mirzə Hüseyn seyqahı ilə yetim seyqah bir-birinə bənzəyən muğamlardır. Bu seyqahları bir çox xüsusiyyətlərinə görə çox vaxt eyniləşdirirlər. Yəni bunu eyniləşdirmək bu mənada ki, hər iki muğam, hər iki seyqah manəndi müxaliflə başlayır və sonradan keçirlər əsas seyqaha. Və bax, maraqlıdır ki, bax, bu seyqahı bir-birinə yaxınlaşdıran və fərqləndirən digər cəhətlər nədir? Bəlkə siz də diqqətdən yayınıb, Mirzə Hüseyn seyyahı manəl müxaliflə başlayır. Amma xaric seyyah zil seyyahla başlayır. Manəl müxalif onun şöbəsidir. Yetim seyyahdır mən deyəm. Yetim seyyah, eyni şeydir də. Xaric seyyah. Xaric seyyahın pərdəsi yetim seyyah pərdəsidir. Yetim seyyah manəl müxaliflə başlamır. Yox, yox, yox. Ox, siz zil seyyahla başlayır, sonra gəlib seyyahın aşağısı bəm seyyah düşür. Seyyah. Adətən bizdə qadınlar oxuyurlar xaric seyyah. Məsələn, Sarə Rəhmət, Sarə Qadınovanın yaxşı xaric seyyahı var. Rübabə Muradovanın yaxşı xaric seyyahı var. Tükəzban İsmayılovanın yaxşı hal-hazırda yəni ki, bizim qarifey xanəndələrimizdəndir. Başlayır, sonra gəldi. Və sonda fərqləndirən nədir? Yetim seyyahla xaric seyyah. Mən bayaq dedim, pərdə fərqidir. Yəni hər ikisi C-də, C notunda tonallıqda ifa olunur. Yox, deməli ki, Mirzə Hüseyn seyyahı la kökündədir. Yox, yetim seyyah və xaric seyyah. Ona eyni pərdədir. Eyni pərdədir, C pərd. Bəli, C pərdəsində. Bəs onda fərqləndirən nədir bu muğamlar? Fərqləndirən odur ki, o vaxtı, məsələn, xaric seyyah, o müəyyən nohələr deyəndə, seyyah aslında deyil, onun zili və bəmi var. Zili və bəmi bu adamı biraz da yandıran səsdir. Məsələn, bəmdən oxuyurdu, sonra gəlib düşürdü zilə. Çünki biz tarixdə mən elə oxumuşam ki, o zili bəmi olduğu üçün o xaric seyyah, həm deyilə yetim seyyah. Yetim yəncinin atası var, ya anası. Bir növ oxuma tərzinə görə də bir qədər daha yanıqlı. Yanıqlı, bəli, bəli. Onu yetim seyyah. Yetim seyyahın ayrı yeri yox, o xaric seyyahın pərdəsidir. Si. Sonra deməli ki, dəstgah şəklində olanda, düzdür, orada deməli ki, seyyah başlayır, xaric seyyah, sonra gəlir orada bəm seyyah, seyyah bəmi, bərdaş zillə götürülür. Sonra gəlir manəndi hisar, sonra gəlir manəndi müxalif, sonra seyyah mübərrəqə. Necə Mirzə Hüseyn seyyahının mübərrəqə yox deyil. Adətən bu yetim seyyahı, xaric seyyah səsli xanəndilər oxuyurlar. Çünki buna səs lazımdır. Çünki mübərrəqə olan hissədə təbii ki, zil səsdir. Gör, nə qədər tafot var, deməli ki, ləhara, siyara, bir ton yarım, deməli ki, fərq var. Ümumiyyətlə, bir sual da verim. Bax, bizdə seyqah muğamı
Birlada bir məqamı əsaslanır, yəni Seygah adına. Və amma misal üçün Qərbi Avropa bəstəkarlarında, ümumiyyətlə Avropa musiqisində iki lad cəmi mövcuddur. Yəni bir major ladı var, bir minor ladı var. Amma bizdə Üzeyir bəy rəhmətlik bu 7 məqama, 7 lada böldü Azərbaycan musiqisini. Və Seygah muğamı da Seygah məqamı üzərindədir. Və bax onlarda həmin major və minor notla, yəni məqamlarda ifa olunduqda bu tez nəzərə çarpır bu ifalar. Klassik janrlı əsərlər, yəni orada Qərbi Avropada cəmi bir və yaxud da iki lada əsaslanır. Yəni onlar müxtəlif tonda ifa elədikdə elə böyük fərqlər nəzərə çarpmır. Amma bizim muğamlar, xüsusən də Seyyahımız müxtəlif tonallıqlarda ifa olunanda bu fərq hiss olunur, yəni hansısa hiss olunur. Və bu nədən ilə gəlir? Yəni bizdə muğamın improvizasiya musiqisi olmasından mı irəli gəlir, yoxsa başqa səbəblər də var? Yox, səbəbi odur ki, yəni bizim... Yəni biz nəyə görə, onu deməkstəyirəm ki, nəyə görə biz bölürük bu seyqahları? Xarici seyqah, yetim seyqah, yəni bir seyqahdır da, hamısı bir seyqah məqamı üzərindədir, amma müxtəlif tonallıqlarda ifa olunur. Hər tonallığın özünün öz səs düzümü var. Məsələn, bir var ki, bəndən danışasam, mən məsələn şeir deyirəm, bir var ki, şeiri mən pafosla deyirəm, onun nə deyirlər, vurğuları uzadıram. Bir də var ki, elə belə özüm üçün deyirəm. Bu da muğamın da yerində çox təfə olsun, o pərdələrində. Hər pərdənin, bayaq dedim də, hər pərdənin özünün sirri var. Sadəcə, mi kökündə seyyah oxumaq çox qəribədir, biraz aşağı kökdür. Amma xanəndəni yoran zavbu seyyah muğamında o orta seyyah yorur. Çünki çətin onu oxumaq. Məsəl üçün, o pərdəndən tez qaçırlar. Ona görə az oxunur. Boğaz bu yoran diyor. Məsələn, Mürzüsün seyyahında ki, biraz o hündürdən deyəndə orada sərbəstlik əmələ gəlir. Xanəndə boğulmur. Sərbəst səsi olan xanəndədən söhbət gedir. Sərbəst gəzişə bilir. Sərbəst gəzişə bilir, səsi olan xanəndənin səsi olmalıdır. Da. Biz xanəndə deyəndə səsi olmayan xanəndə adam belə gülməli gəlir. Xanəndən gəlir, səsi olsun, zili olsun, bəmi olsun, ortası olsun. Xanəndə onun yəni xanələri bütün gəzişən, yəni o xana, tarda 22 pərdə var. Bu muğam da o 22 pərdənin üzərində qurulub. O pərdələri xanəndə hamısının gəzişməlidir. Ona görə ola bilməz, məsələn, bir xanəndə tutaq ki, bütün muğamı yaxşı oxuyur. Hər məsələn, Cabbarın yaxşı, Allah rəhmət eləsin, Orta Mahur, Qatar, Şahnaz. Elə Cabbarın Mirzə Hüseyin seyqahı da var bizdə. Bizdə o köhnə biraz qramofon vallarından yazılıb, biraz keyfiyyəti pisdir. Amma biz bunu səsləndirəcəyik, hər halda qoyu dinləyəcəyik. Mənim üçün çox maraqlıdır. Mənim üçün çox maraqlıdır ki, mən Cabbarın Mirzə Hüseyin eşitməm. Onda lap yaxşı olardı. Gəlin elə indi səsləndirək. Bu Mirzə Hüseyin seyqahını Cabbar Qaryağdıoğlunun ifasında bizim böyük karifey sənətçimiz, xanəndəmiz, Azərbaycan muğamının inkişafında çox böyük rol olan bir insan idi, bir şəxsiyyət idi. Gəlin elə isə dinləyək, əziz muğam sevərlər, Cabbar Qaryağdıoğlunun ifasında Mirzə Hüseyin seyqahını. Xatırladım ki, bu 1903-1912-ci illərin ifasıdır və ifada olan texniki qüsurlara görə təbii ki, sizdən üzr istəyirik.
Bəli, əziz muğam sevərlər, Cabbar Qarayoğlu'nun ifasında Mirzə Hüseyin Seyyahına biz qulaq astıq və Vamiq müəllim, yəqin ki siz də razılaşarsınız, Mirzə Hüseyin Seyyahında olan yanğılıq bu ifadə hiss olundu və bir maraqlı məqam da mənim diqqətimi cəlb elədi. Yəni zəngülələrdə olan o yəni şirinlik və eləcə də çox tez o zəngülələri sürətlə o edir zəngülələri Cabbarın ifasında. O dövrün öz səsi olub. İndi o səslərdən yoxdur. O dövrün səsləri onlarla getdi edə. Çünki o səslər təbii səslər idi. Onların sənəti ancaq oxumaq idi. Çünki onlar gözlərini açıb, onlarda o vaxt nə simfoni olub, nə estrada olub, nə ancaq təmiz muğam. Onlar da muğama yiyələniblər. Yəni ki, o vaxt çox adam qorxub muğam oxumağa. O vaxt oxuyanlar çox olub. Mənim yadımda deyil, kataloq var. Mən çoxlarını qulazım. Onlar cürət eləyib Cabbarın, Seyidin, Keçəçi Məmmədin, sonra ki Məşəd Məmməd Fərzəliyev qabağında olaraq oxumayıblar, onlar utanıblar. Şəkilər əskər. Məcid Beybuto. Məcid Beybuto, bəli, sonra olub, sonradan... Çox bizim sənətkar var. Hə, sonradan gəlib bizdə, məsəl üçün, Zülfat Gözəl oldu. Zülfünün Seyyahı. Sonra gəlib bizdə Yağub Məmmədov, Yağubun Seyyahı. Yani Zülfü bir qədər bəmdən ifa edirdi, amma pəsxan idi, amma elə bəziyirdi sanki muğamı. Qəzəl də var, o Zülfünün Seyyahı orada səslənir, qəzəldə deyilir. Sonra məsələn, bizim elə oxuyanlarımız, cavanlarımız da görsən ki, artıq düzdür, o səslər olmasa da, o xanəndə səsi ilə Seyyahı... Çox maraqlıdır, nə ilə bağlıdır? Yəni o zəngülələr ki, indi biz dinlədik Cabbar Qarayoğlu'nun ifasında, o şaqraq zəngülələr indi çox az təsadüf olunur o zəngülələrə. Yollar çox, o çətin yoldan istəyir, çalğıda istəyir, oxumada qaçırlar. Asan yolu istəyirlər ki, çünki o yorur axı, boğazı yorur. Ona görə onlar müəyyən, o, nə deyərlər o, lazım olan xırdalıqları eləmirlər vaxtında. Hətta bizdə bir xanəndə də olub, Təbrizin Cənubi Azərbaycanın böyük xanəndəsi Əbləsən xan İqbal Azər Sultan. O da çox gözəldir, çox böyük xanəndə olub. Demək olar ki, Seyid ondan o vaxtı çox şey öyrənib, Seyid Şunuski. Hətta gətirib öz mehmanxanasında Tiflisdə onu qonaq saxlayıb, ondan öyrənib. Hətta gedib İrana ondan... Onun qramofon vallarını yazdırıb Tiflisdə mənim bilmə görə. Bəli, Tiflisdə, çünki çox böyük xanəndə olub. Səfərəməmsə Xan Şunskində adını məhz İslam Abdullayev onun ifa etdiyi Şahnaz muğamından sonra. Bəli. Belə bir maraqlı bir əhvalat mən eşitmişəm. Yəni, o zaman İslam Abdullayev bir toy məclisində olur və Xan Şunski də orada olur. Və İslam Abdullayev, Seyyah İslam ona deyilər, Seyyahın gözəl ifaçılarından biri olub və o toy yəsindən xahiş edir ki, qramofon vallarını gətirsinlər və onların içərisində Əbləsən xanım da qramofon val olur və orada Şahnaz muğamını dinlədikdən sonra o öz tələbəsi Xan Şunskidən istəyib ki, bəs sən də bu muğamı ifa elə və məclis əhli də bundan razı qalıb və tələb eləyiblər Xan Şunskidən ki, bunu ifa eləsin. O ifa eləyib bu muğamı və ondan sonra adı Xan Şunskinin əvvəl başqa cür olub. İsfəndiyar. İsfəndiyar olub, bəli. İsfəndiyar Cavanşirov. Cavanşirov və bundan sonra ona Əsid xanın sən olduğunu İslam Abdullayev vurğulayıb və bundan sonra Xan Şunsk olaraq. Bundan sonra xan çağırıblar. Cən Tofi, maşallah, bunların hamısı mənə çox cavan olmağa baxmayır, amma ki, çox gözəl bunları mənimsəmizən. Mən sevinirəm. Yəni, belə bu efirdə görəndə doğrudan da mən ki bizim cavanlarımız özdə ki bu verilişi aparır, mən çox ləzzət elədi, məlumatın çoxdur. Fahim xanım, bax, istərdim Azərbaycanda ifa olan seyyahlar və digər ölkələrdə yaxın şərq və orta şərq xalqlarında ifa olan seyyahların fərqlərindən danışasın. Mən deyim, məsələn, İranın seyyahı demək olar ki, adama yapışmır. Onun İranlılar özləri də. İranın seyyahı bizim kariyyatla adına oxşayır. Onların ayaqları zadır. İran onların səs tələb eləmir. Onlar aşağıdan oxuyurlar. Çünki İranda seyyah yoxdur. Var amma ki o cür İranlılar özləri hatta, İran alimləri ki onlar özləri dəfələrlə deyiblər ki seyyah Azərbaycanındır. Seyyah Azərbaycana məxsusdur. Yani bizim bir dənə seyyahımız elə bütün hər şeyə dəyərdir. İranda seyyah yoxdur. Əsl seyyah bizdədir. Əsl seyyah bizdədir. Çünki hər yerin bir oxumağı vardır. Məsələn, İranda var deyim bax, yaxşı var, Mahur. Mahur mu? Humayun. Nəva. Nəva, Dəşti. Məsəl üçün, Bayat Svahan, Bayatı Türk. Belə muğamlar olar, İranda da böyük dəstgahlar var. Təsir ki, onlarda müəyyən qədər görsən rədiflərlə deyil, haşiyədən çıxmaq olmaz. Hər şey ölçü ilə. Çox bəli.
Ama biz de mesela muğam ifaçılarına her cür imkan verilir. Görürsen mesela bayağı şiraz okuyor, gelip şu Xavəran perdesine, orada başlayıp qatar eləyir. Onu preken koyurlar ki, xanəndə onu eləyə bilər savadlı şəkildə. Mesela bizde görürsen bəzən vaxtı şur oxuyanda gelip Sarənc yerində düşür Mirzə Son perdesine. Xanəndələr seyyah eləyir, eybi yoxdur. O da nedendi? Sarənc çok mürəkkərdi. Seyyahı oxşayır. Ama o ayağını həmişə Sarənc kimi eləyir. Gəlib düşürlər orada seyyahı oxuyurlar. Hətta adam var ki, seyyahı oxuyur. Mübərriqə deyir, gəlib düşür Sarəncə. Bu efir üçün deyir, bu ancaq şənliklərdə. Efirdə, çünki bunu səsləndirmək olmaz ona görə ki, cəmaat azar. Sistemə uyğun gəlmir. Sistemə uyğun gəlmir. Amma belə məclislərdə, görürsən ki, o pərdəyə ki düşdü, oxuyur. Onun da özünün yeri var. Mesela qabağın muğamlar var, deyilir, şur şüşlər. Şuru qutarırdı, ayaq eləyirdi, sonra başlayırdı şüşlər. O pərdəni tuturdu, dəstgah şüşlər oxuyurdu, sonra gəlib şuru ayağının işi pərəz eləyirdi. Rastumayın. Bəli, rastumayın. Sonra var bizdə, düz deyilsin, rastumayın onu. Demek Zülfü oxuyub. Zülfü oxuyub. Radyoda var. Azubo da oxuyub onu. Rəhmətli Bəhrəm onu bizdə Humayun deyəndə iki Humayun var bilirsən də. Bir İran Humayunu, bir də ki Azərbaycan. Mesela çox az oxunur Humayun. Qafqaz Humayunu deyirlər. Hə. Çətin. Çətin muğamdır. Şüşlərdir Humayunu bu hər iki muğamdır. Yana götürmür. Məsələn nə qədər isim Humayunda başqa nə deyirlər. Yad. Çox ağı. Harasa hissləri vardı. O da biraz Mersiyə musiqisinə daha yaxındı herhalde. Ona bilər. Həm də ki biraz çətin muğamdır. Zildə ifa olunur. Öz yolu var. Humayunun öz gerek çərçivədən çıxmayasan. Onun öz nəfəsləri var, öz çalğıları var. Başqa bir şey döndərərsən, nəfəsi olar ayrı bir muğam. Yəni ki bizim muğamların da yəni ki düzdür. Çalışmaq lazımdır ki çətin oxumaq. Mesela seyyah hamısı oxuyur indi. Qabağa mən elə bir neçə yerlərdə deyirəm. Bizim xanəndələrimiz qabağa, biz uşaq olanda çağıryaqla gəlir səhniyə. Ki flankəs gözəl bir. İndi çağırya oxuyan, indi gəlirlər məsələn Mirzə Son seyyahına. Sonra ki, belə biraz müngü çağıryaq çəkən çağıryağın həm cili var. Məsuliyyəsi var. Bəstənəngar oxumaq bunun üçün boğaz lazımdır. Bunun hisarı var, bunun müalifi var, qərrəsi var. Buna görə öhdəsindən gələcək. Çox çətin muğamdır. Ona görə mən istəyərdim ki, bizdə yetişsin. Bax, indi uşaqlar muğam istərdir, nədir, eləyirlər, sağ olsunlar. Muğam axını yetişsin. Muğama axın istəyir sazəndə, istəyir xanəndə. Vamiq müəllim, gəlin hal-hazırda bizim görkəmli xanəndəmiz Mütəllim Mütəllimovun ifasında Mirzə Hüseyn Seyyahına qulaq asaq. Gözəl, çox gözəl. Əziz muğam sevərlər, xatırladım ki, Mütəllim Mütəllimov bu muğamı 1956-cı ildə ifa edib. Gəlin birgə dinləyək. Thank you.
Sana sigellik, ey maral bakışlı sana sigellik, ey, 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 ey. Nedir sende bu garet eller, keman kimi düzülüp tüler cedene, dönüp sana sen Şahına sigal yürü becer ter düşen Ölülüp cerdene beraber düşen Sana san melekten balık ter düşün Düzülüp dalında katar etenler ayda dağlayın Kesiliptir yukarısın Müşki ember kimi gelir kokusun Dönüp Çin'den gelen etler eteller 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 Sülfün açtın çin çin tehtin yüze sen ey, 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 ey. Sülfün açtın çin çin tehtin yüze sen Sallan serpoş seyren açık düze sen Sen gerektir vakıf ile gezeğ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 eze
Thank you.
Dil bilen söz anlayan bir nazlı yar ister gönül ak. Laleden gülden güzel ay. Bir nazlı yar ister. Thank you.
Azərbaycanımızın görkəmli xanəndəsi Mütəllim Mütəllimovun ifasında əziz muğam sevərlər Mirzə Hüseyin Seyyahına qulaq astıq. Yəqin ki, hər birinizin ürəyincə oldu bu gözəl ifa. Studiyamızın qonağı isə Vamiq Məmmədəliyevdir. Vamiq müəllim, bu gözəl ifadan sonra istərdim ki, bu ifaya olan fikirlərinizi, Mütəllim müəllimdən bağlı xatirlərinizi, eyni zamanda Mirzə Hüseyin Seyyahında ifa etdiyi şöbələr, ifa barədə. Biz bunların səsi ilə böyümüşük. Yani Zülfünün, Əbülfətin, Mütəllimin, Yağğun, Hacı Babanın əvəzkar olan vaxtı. Bu səslərdə nə qədər gözəl, birincisi oxumaq var, ikincisi məsuliyyət var, oxumaq məsuliyyəti. Burada mən qulaq asıram, bir dənə kənar şey yoxdur, bir dənə bayağı boğaz yoxdur. Hamısı nədə əmələ gəlir? Yolu düzgün bilməkdən, oxumağa girişməkdən. Heç kəs onu məcbur eləmir ki, sən oxumalısan. Deməli, bu əsl xanəndə yoludur burada. Burada başqa bir dənə, demək olar ki, bir ayrı bir boğaz, kimisə yamsılamaq, neyin xatirinəsə bir şirinlik eləmək, elə bunu, elə bilsən, müzisinsə, yəni Mütəllim özü yaradır. Əsl klassik yolunu. Klassik yolunu. Özü ki, özünə məxsus müvərrəqənin yaxşı Seyyanın müxalifi, çox gözəl müxalifi. Çox. Allah rəhmət eləsin, Fatma Mehrəliyev adam. Qadınlardır. Onun da müzisinin Seyyahı. Biz ötən verişimizi onu səsləndirmişdik. Və indi imkanınız olsa yenə səsləndirir. O da qadınlarda müzisinin Seyyahı çox gözəl olur. Onun aramla Seyyahı elə düşdü ki, manəni müxalifdən, bərdaşdan heç bilinmədi. Bəzi xanəndələr görsən Seyyahı düşmək üçün çox görsən boğazları tutmur. Hasan bir yolla o da ki onun ustalığına əmələ gəlir. Həm də gəzişdi, sonra Seyyah pərdəsini, sonra Seyyahın üstünü, mübərqəni elə səpkidə verdi ki, bu elə müzisinin Seyyahına mənsub. Bir şöbədir, bir. Bəli, formada ayrılmadı. Onun oxuduğu, deməli ki, Şesteyi Farsi elə ora, o pərdədə elə gəzişdi ki, elə bil ki, bunlar hamısı doğma. Bir-birini çox tamamlayırdı. Bir-birini çox tamamlayırdı, onun ayağı eləmək. İndi ki, bu ayağı eləmirlər. İndiki xanəndələr səs göstərmək üçün, mən deyim bəzilərinə, irad tutmuram, ha. Zəngülə vurmaq üçün o pərdələrdən istifadə edəm, ortalıqda bir şey yoxdur. Oxumaq lazımdır. O az olsun, şirin olsun. Yəni ki, bu kişilər örgən öndə. Qoyun, bax, qulaq olsun 10 dəfə, 15 dəfə, bu böyük məktəbdir. Bizim indi üstlərdir, məsəl üçün, Milli konservatör muğamlarımız Qədir Son Azərbaycan Dövlət Mədəni İnsan Üniversitetində bizdə musiqi şöbəsi var. Asif Zeynallı adına Bakı Musiqi Kolleci var. Qabaq heç bunları təhsil görməyiblər. Çox maraqlıdır. Bəs təhsil görmədən bunlar bu cür klassik yollan oxuyurdular, ifa edirdilər. Amma bugün yenə də təhsilimiz var. Amma hər halda o səslər, o ifalar bir qədər azlıq təşkil edir. Gözlərini açıb, bunu eşitdiyimi görə atası böyük Nohədiyan olur, mütəllimin atası. Evdə bunlar görüblər. Bunlar yeri gələndə məkiddə mərsiyə də deyiblər. İndi xanəndələrindən sonra ki, mərsiyə bilirsən, bitkisinin çıxmağına. Çünki o da bizə lazımdır. O da bizim... Bəli, gözlərini açandan yəni bunlar sırf muğam mühitində olublar. Muğam mühitində olublar. Bəli, onlar oxuyana hörmət ediblər. Hətta bir dəfə mütəllim belə bir söhbət eşitmişəm ki, bir toyda olar. Onu tarzənin olar Paşa dayı. Paşa Əli. Yox, olmaz, Zülfi. Zülfi olar toyda. Paşa daha görə əl əskər oturub orada. Deməz. Bu başlayar, oxuyar. Oxuyub qutarandan sonra deyirlər ki, bizim hörmətli, bəs böyük sənət əl əskər burada oturub, Zülfi adı gözəl, bəlk kişisənər. Deyir, onu sən tanıyırdın, nəyə mənə demədin? Dedi ki, mən onu deyirdim, mən oxuyamazdım. Onu çox tanıyıq. O boyda sənətkarın qabağında. Yəni, bunlarda hörmət olub. Yəni, bunlarda hörmət olub. Mütəllim də, Zülfü də, mənə gördüyü də, mən bunları çox görmüşəm meydanda. Onlar, onda mikrofon zor yox idi. Bəli. Heç, milçək uçsaydı, səsi gəlirdi. Otururdun təbiz, hamısı qulağa sənlər. Yaxşı muğamlar gedirdi. Arada iki nəncə rəqs oynayan çıxırdı, qulağı değişmək üçün. Ya məsəl üçün, Tərəkəmədən, ya məsəl Qoçəli, Şabaş yığardılar. Onu da belə bağışlayardılar, o dəstək verərdilər. Böyük hörmət var idi. Qəzəliyyatı ayrı, məsələn, bilənlər oturdu. Muğamı bilənlər bir tərəfə otururdu. Qəzəliyyatı xanəndiyə irad tuturdular. Məsələn, muğamın bir hissəsini oxumayanda deyirlər ki, filan şöbə qaldı ya. Hətta bir xanəndiyə deyiblər ki, düşə bilmirmiş o vaxtı.
Deyib, get qonşudan nərdivanı gətir, xanəndəmiz düşə bilmir. Belə söhbətlər. Maraqlı. Ümumiyyətlə, bir sual da vermək istəyirəm. Bu, elə qəzəliyyatdan söz düşmüşkən, bugünkü əruz vəzinə ən çox ifa olunur təbii ki, qəzəl janrında əruz vəzinin qanun və qaydaları gözlənilməlidir, riayət olmalıdır. Bugünkü ifaçılar arasında bu qayda qanunlara riayət olunma səviyyəsi nə dərəcədədir sizcə? Bilirsiniz, bu yenə keçirəm, çünki bizdə əruz vəzini bilmək əvvəl gerek onu bəhrələri biləsən. Onu bilməsən ki, ikincisi... Ümumiyyətlə, o tədris olunur mu bugünləri əruz vəzini? Əruz vəzini xanəndələrimizə, ifaçılara? Xanəndələr tədris olunur, amma ki, o qədər saatla yox. Bir var ki, məsəl üçün, həftənin 3 günü, 4 günü. Bu çox mühümdür. Yəni, xanəndə bilməlidir necə oxumalıdır o qəzəli düzgün bəhrlə, vəzinlə. Bəli, orada vurğular var, sözün hecası var, sonra ki, bölmək məsələsi var. Özə xanəndələrdə bizdən, məsəl üçün, görürsəm, düzdür. Bir qəzəli çox adam oxuyur. Yaxşı olardı ki, xanəndələr qəzəli deyilsinlər, o muğama düşən qəzəli tapsınlar. Bu da nədən belə gəlir? Elə eyni qəzəl, eyni muğamda görürsün səslənir. Bu düzdür, tədrisdə lazımdır, tədrisdə. Amma xanəndə ki, o ki, meydana çıxdı, bu qəzəlin değişməlidir. Hər muğamın təbiətinə uyğun qəzəl olmalıdır. Bəli, xanəndə savadlı olmalıdır. Xanəndə, nəinki xanəndə, xanəndən yanında oturan tar, kamança, hətta bəs o boyda böyük, Qurban Pirimov, o boyda böyük sənətkar Cabbari neçə illərdir, Allah rəhmət eləsin. Deyil, Cabbar dəfi götürəndə Qurban Pirimov ki, Cabbar nə oxuydu? O qədər bunlar bir-birinə. Uyuşmuşlar ki. Yani. Cabbar savadlı olub ona. Cabbarın qəzəliyyatı olub, özü qəzəl yazır. Sözsüz, yəni istirad, yəni üçlüyü də məhz o səhnədə ilk dəfə bəli, o formada təşkil edir. Təşkil edir. Seyid özü də çox savadlı olub. Seyid qumrunu deyə əzbər bilirdi. Yəni bunlar... Amma yenə baxanda ümumiyyətlə xanəndələrimizə nisbətən həmişə tarzənlərimiz daha çox belə muğamın inceliklərini daha çox mənimsəyib biliblər. Nəyə görə ki? Çünki mən həmişə bunu bilməm, yalan deyirəm, doğru deyirəm. Tarzən muğamı çox bilməlidir. O üçün yanındakı xanəndəni oxutmaq üçün. Hətta mən deyirəm ki, nə qədər tarzən muğamı, o yolları, o gedişləri çox güzəl, həm oxuyana köməkdir. Çünki bir var ki, heç nə bilmirsən, oxuyan daha iyicən düşmürsən, bilmirsən harada qutaracaq, harada ayaq eləyəcək, bir də var ki, qəzəliyyatı da bilirsin gerək. Heç olmasa sözlərin, demirəm, beytlərdən bilirsin, o ayaqlarda qanan deyə kömək eləmək. O bayaq nərdivan söhbəti deyə. Bəli, bəli. Ki, gəlsin, düşsün. Buna belə şeylər var, bəli. Yoxsa bunlar elə otur, robot kimi çal oxuyur. O, məsəl üçün, yarım saat, bir saat mi, qabaq xanəndələr, görsən, iki saat, iki saat, yarım. O da neyin hesabına? Təsintmə çox oxuyardı, muğamdan muğama keçərdilər. Məsələn, çağırgahı, Cabbar Seyid, məsələn, 2 saat, 3 saat çağırgahı oxuyurdu. Onlarda çalardar var idi. Onlarda, mən deyim, ehtiyat var idi. Qüvvə var idi, qüvvə var potensialları var idi. Potensialları var idi. Çalmaq ehtiyatları vardı. Bizdə bir tarizən həyətdə o deyib ki, gördün ki, da ehtiyatın yoxdur, oxuyan nə oxuyur, onu çal. Oxuyan xanəndə yolunu çağırdığından. Yəni ki, bunlar hamısı böyük şərtdir. Bizdə görürsünüz ki, məsələn, müşahiyyətdə elə uyuşmalar var ki, elə necə gözəl bu zəncirvarı qurulub. Xanəndəyə müşahiyyət eləyəndə o çalğılarla xanəndənin oxumağı gəlir, zəng, bir-birini gözəl bağlayır. Xanəndəni, deməli ki, bəmdən zilə yavaş-yavaş girir. Məsəl üçün, Pəsxan xanəndəyə zil pərdə göstərəndə acığı gəlir. Deyir, o pərdəyə mən oxumayacaq, mənə nə göstəririz onunla? Amma o pərdələri də gəzmək lazımdır, çünki bizim muğamımız səsə görə qurdu. Məsələn, deyirsən ki, Bayaz Şiraz, əgər Bayaz Şirazın hüzzalı oxunmursa, o Bayaz Şirazı yarım çıx. Məsələn, Çağrıya Mənsuriyası oxunmursa və yaxud da ki, Rastın Pəncahı İraki oxunmursa, bunlar hamısı böyük işlərdir. Yəni bəzi bizim Pəsxan xanəndələrimiz, karifeylərimizdən də oxuyublar zil muğamları, amma yenə də o effekt alınmayıb. Təbii ki, bunun üçün mütləq bu zil muğamları zil səslərə malik xanəndələr oxumalıdır. Bəli, hər muğamın özünü, düz indi bizdə müəyyən vaxt görürsən köklər aşağı düşür, xanəndələr liya kökü oxuyur. Qabaq köklənərdi, hətta do köklənərdi açıq səs. Sonra oldu si kökü. Sonra bəziləri irad tutdu ki, İranda muğam kökü liyadır. Bizim operada kök həm liyadır. Nəyə görə? Hüseynqulu Saraçlı'nın səsinə görə o
O demeli ki tar köklənib. Opera kökü lyadır. İndi opera lyadır orada rol oynayır. Rol oynayıb oxumaq çətindir. Ona görə kökdə bir var ki hökmlə oxuyasan, bir də ağzı var ki belə danışasan. Vamik Mənbəyəx, siz Mirzə Hüseyin Seyyahını ifa edən qanun xanəndərimizdən artın Fatma xanımın adını çəkdiniz. Mən istəyirəm ki, elə fürsətdən istifadə edib bu Fatma xanımın ifasında Mirzə Hüseyin Seyyahına qulaq assaq, yəqin ki, hər birimiz feyziyyə bularaq. Çox gözəl, çox. Əziz muğam sevərlər, Fatma Mehrəliyevanın ifasında Mirzə Hüseyin Seyyahı səslənməkdədir. Köln
ömrüme bir meleğin sevgisi yol saldı yanıyorum könlüme. Bir meleğin sevgisi yol saldı onun adı Zöhre. Gün olumu canı hesap etmededir. Aman neman neman ayalama can ya ya ya. Onun eşkaya ateşi her kalbe girir ama neden tek benim könlümü ateşte kebap etme dedin. Gözlerim baktı mene, söyledi sevret seninle, doğrusu sevredilemem, ömrü şitap etme dedi, yarım memem, ay bay alayım, ahım. Ah gözleri yatmış zaman avlar avçayın. Gör bah gözünü ofçusu hav etme dedim. Mesleğettir məni qonmaqdan isə versin əzayar. Məni qovmaqdan isə versin əzaya. Yar bunu yaxşı düşünmüşdür, əzab etmə deyə deyə. Ayar, ayam, ayar, ayar, ayam. Əziz muğam sevərlər, muğam saatının bu hissəsində biz ifanı bir qədər dayandırmalı olacağıq. Çünki artıq yavaş-yavaş verilişimizin sonuna yaxınlaşmaqdayıq. Studiyamızın qonağı isə Vamiq Məmmədəliyev idi. Vamiq müəllim, Fatma xanımın da ifasında dinlədik Mirzə Hüseyin Seyyahını, sizin arzunuzun da yerini yetirdik. Və verilişimiz artıq yekunlaşmaq üzrədir. Son sözləriniz varsa buyurun. Mənim sözüm budur ki, mənim sənə çox qüddələdim. Bu cavan olmağa görə, yəni ki, sən özün bu sənətə bu nə qədər mail salmışsan, bütün səndə kataloqu bilirsən, mən sənə doğrudan da çox həsəd çəkdim. Nə barədə? Yaxşı mənədə. Yaxşı ki, belə cavanlarımız var. Onlar da öz yerlərindədirlər. Ona görə mən deyərim ki, sən bu verilişdə həmişə özbə hörmətli olacaqsan, özbə sənə sağ ol deyəcəyərək yaxşı mənədə. Ona görə təşəkkür edirəm sənə, Tovbir. Sağ ol. Sağ ol, minnətdarım. Dinləyicilərə nəsələ ilək sözləriniz varsa? Dinləyicilərə sözüm budur ki, hörmətli dinləyicilər, yaxşı muğamları həmişə qulaq asın. Əyvi yoxdur, pisə də qulaq asın. Yaxşını pisdən ayırın.
Əsas məsələ odur. Əsas məsələ odur ya. Əsas məsələ. Minnətdaram Vamiq müəllim, studiyamıza qonaq olduğunuz üçün xatırladıram ki, əziz müğamsəvələr, Azərbaycan Dövlət Mədəniyyət və Mədəniyyət Universitetinin Musiqi Sənəti Fakültəsinin dekanı, dosent və tarzənimiz Vamiq Məmmədəliyev idi bugünkü bizim qonağımız. Elə sizin həmkarınız, sənət həmkarınız tarzən Kamil Əhmədovun Sevgah barəsində dediyi gözəl sözlərlə verilişimizi yekunlaşdırmaq istərdim. Sevgah, sevgi, məhəbbət, sızıldayan qəlb. Bir gəncin ürək dolusu sevgi simvolidir. Əgər bir musiqiçinin istedadını yoxlamaq istəyirsənsə, onun ifasında Sevgaha qulaq as. O vaxt onun nəyə qadir olması üzə çıxır. İfaçının ürəyi olmasa, onda Sevgah da alına bilməz. Beləliklə, əziz müğamsəvərlər, Muğam Saadının daha bir təqdimatı yekunlaşır. Bugün biz Mirzə Hüseyn Sevgah ilə bağlı söhbətləri sizinlə bölüşdük. Bir həftə sonra Muğam Saadında yenidən birgə olmaq ümidi ilə sizdən ayrılırıq. Verilişin aparıcısı və müəllifi isə Tofiq Həsənsoydu. Görüşmək ümidi ilə hələlik. Səslənir o azad Azərbaycanda Rahab düşürdü rastı zabunu dəşahadı Hər cümə günü, axşam saat 6-da, Muğam saatı Hər bir Azərbaycanlı üçün Azad Azərbaycan radiosunda Baksella